Əsrlərlə cilalanıb təkmilləşən zəngin ənənəyə malik. Nəsildən nəslə ötürülərək bugünümüzə qədər gəlib çıxan aşıq sənəti xalqın ruhunu, zövqünü oxşayır. Dövrün ictimai-siyasi həyatını və ruhi dünyasını özündə əks etdirir. Xalqın tükənməz sənət xəzinəsinin keşiyində duran, onu yeni incilərlə zinətləndirənlər içərisində ən fəxri yeri aşıqlar tutur. Aşıqlar müxtəlif vaxtlarda ozan, yanşaq, varşaq və s. adlarını daşımışlar. Aşıq sözü isə bir titul kimi təxminən 11-12-ci yüzilliklərdən bəllidir. Həmişə xalqla qırılmaz əlaqədə olan aşıq yaradıcılığı inkişaf edərək müxtəlif mərhələlərdən keçmiş, kamil ustadlar yetirmişdir. Zaman keçdikcə aşıq sənətinin məzmunu, mövzu dairəsi dəyişməklə bərabər onun bədii ifadə vasitələri, forması da kamilləşmiş, yeni boyalarla, yeni rənglərlə zənginləşmişdir. Aşıq sənətinin, aşıq poeziyasının qədim kökləri şifahi xalq ədəbiyyatına və xalq yaradıcılığına, xalqın bədii öz fəaliyyətinə gedib çıxır. Azərbaycanda Anadolu, Şirvan, Zaqatala, Təbriz, Göyçay, Qarabağ aşıq məktəbləri olmuşdur. Aşıq musiqisinin mövzuları həyatın özü kimi çox rəngarəngdir. Xalqın azadlıq sevərliyi, oğul və qızların qəhrəmanlığı, onların cəsur əməlləri, alicənablıq, düzgünlük və xeyrxahlıq, saf məhəbbət kimi mənəvi dəyərlər aşıq yaradıcılığında öz əksini tapır. Klassik aşıq yaradıcılığı bayatı, gəraylı, qoşma, təcnis və başqa poetik formalara əsaslanır. Kərəmi, əfşarı, kürdü, dilqəmi, yanıq kərəmi kimi aşıq havalarının ayrı-ayrı variantları mövcuddur. Tanınmış aşıqlardan Qurbani, Abbas Tufarqanlı, Sarı Aşıq, Xəstə Qasım, Aşıq Vali, Aşıq Alı, Aşıq Ələsgər və başqaları aşıq sənətinin klassikləri hesab olunurlar. Onların yaradıcılığında vətənpərvərlik, el-obaya, torpağa olan bağlılıq öz əksini tapır. Xalq sevgisindən, gözəllikdən ilham alan aşıqlar öz sənətini müasir aşıqlarımıza miras qoyub gediblər. Sevilən aşıqlardan Aşıq Hüseyn Bozalqanlı, Aşıq Şəmşir, Hüseyn Saraclı, Əmrah Gülməmmədov, Hüseyn Cavan, Aşıq Kamandar, Mikail Azaflı və başqalarının adını çəkmək olar. Qeyd edək ki, aşıq sənəti Azərbaycanın Qazax, Tovuz, Şamaxı rayonlarında, həmçinin Göyçə və Borçalıda xüsusilə vüsət tapıb. Aşıq havaları arasında aran gözəlləməsi, Azaflı dübeyti, Baş divani, Baş dübeyti, Baş saritel, Cəlili, Cəngi Koroğlu, Dilqəmi, Gözəlləmə, İravan çuxuru, Qarabağ qaytarması, Yanıq kərəmi, Naxçıvani dillər əzbəridir. Əsli və Kərəm, Qurbani, Abbas və Gülgəz, Aşıq Qərib, Məhsun və Diləfruz, Tahir və Zöhrə, Koroğlu kimi Azərbaycan aşıq dastanlarının adlarını çəkmək olar. Aşıq sənəti Dədə Qorqud kimi ölməz sənət abidəsi yarada bilmişdirsə, deməli ilk kökləri daha dərindədir. Çünki dastan aşıq poeziyasının ən mürəkkəb, ən bitkin janrıdır. Aşıq sənəti bir neçə sənət növünü özündə birləşdirərək xalqa çatdırır. Bu şaxəli, qollu budaqlı sənətdə musiqi, ifaçılıq, rəqs və şeir bir-birini tamamlayır. Son illər aşıq sənətinə dövlət səviyyəsində diqqət və qayğının artması bu sahədə mühüm dönüş yaranmasına səbəb olmuşdur. Dövlət başçısı İlham Əliyevin, eləcə də Heydər Əliyev Fondunun prezidenti, millət vəkili Mehriban xanım Əliyevanın bu sənətə qayğısının nəticəsidir ki, aşıq sənəti xalqımızın milli mənəvi sərvəti kimi 2009-cu ildə UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edildi. Bugün sazımızın səsi dünyanın ən mötəbər salonlarından gəlir. Aşıqlarımız dünyanın müxtəlif ölkələrində keçirilən beynəlxalq folklor festivallarında iştirak edir və vətənə mükafatçı kimi dönürlər. Azərbaycan Aşıqlar Birliyi bir sıra uğurlu layihələrə imza atıb. 2010-cu ildə isə ilk dəfə olaraq ölkəmizdə beynəlxalq aşıq festivalı keçirildi. Bundan başqa, ustad aşıqlarımızın yubileylərinin, xatirə gecələrinin keçirilməsi, onların irsinin toplanması və barələrində xatirə kitablarının nəşr olunması ənənəyə çevrilir.